Mənim şəhid ailələrim heç narahat olmayın. Şikayətinə baxmırlar deyə bayrağı cırıb. Azərbaycan qanı axan bir insan bayrağı cıra bilməz. Bu bayrağa görə neçə şəhidlərimiz oldu. Belə hərəkət heç kimin ixtiyarı yoxdur. Eləyə, dövlətimizin bayrağına hörmətsizlik eləyə. Şikayətinə baxmırlar, get icra hakimiyyətinə müraciət elə. Bayrağı cırmaq nədir? Cəzası mütləq veriləcək. Mənim şəhid ailələrim mütləq onun cəzası veriləcək. Çünki dövlətimiz hər şeyi görür, ədalətlidir, bayrağımız müqəddəsdir. Allah onun cəzası verəcək.